Bakıda, həmçinin Sumqayıt və Abşeronda məktəbə qədər qruplarda əyani təhsil forması həftədə 2 dəfə, ibtidai siniflər üzrə həftədə 3 dəfə olmaqla bərpası planlaşdırılır. Oxu Azın məlumatına görə bunu Bakı şəhər üzrə təhsil idarəsinin müdiri Mehriban Vəliyeva bildirib. Onun sözlərinə görə şagird sayı çox olan siniflər qruplara bölünür. Tədrisdə növbəlik tətbiq olunur və növbələr arasında tədris otaqlarında, dəhlizlərdə, yeməkxanalarda və sanitariya qovşaqlarında təmizlik və dezinfeksiya işlərinin aparılması üçün 60 dəqiqəlik fasilə nəzərdə tutulur. Təhsil müəssisəsinə daxil olan şəxslərin termal kamera sistemləri və ya təmassız termometr vasitəsilə hərarəti ölçüləcək. Bədən hərarətinin 37.1 dərəcə və ya daha yüksək olduğu müəyyən edildikdə onların müəssisəyə daxil olmasına yol verilmir. Tədris prosesindən kənar kütləvi tədbirlərin keçirilməsinə yol verilmir. Təhsil müəssisəsində sıxlığın qarşısının alınması və fiziki məsafənin təmin olunması məqsədilə müəssisənin bütün qapılarının giriş və çıxış üçün istifadəsi təmin ediləcək. O qeyd edib ki, təhsil müəssisələrinə giriş və çıxış zamanı şəxslər arasında minimum 1.5 metr sosial məsafə təmin olunur. Şagirdlər müəssisəyə daxil olarkən və müəssisə daxilində sosial məsafə gözlənilməlidir. Tədris müəssisəsinə şəxslərin maskasız daxil olması qadağandır. Hüseyn, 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 Hüseyn.